Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət Təhlükəsizliyi Xidmətində davam edən cinayət işinin istintaqı üzrə Müdafiə Nazirliyinin sabiq idarə rəisi saxlanılıb. Trendə istinadla xəbər veririk ki, saxlanılan şəxs Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi Fikrət Mirzəyevdir. Mirzəyevə qarşı Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Fikrət Mirzəyev 2020-ci ildə Müdafiə Nazirliyindəki tutduğu vəzifədən azad olunub. Biz sona dək məsələni diplomatik yolla həll etmək istəyirik. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Antalya şəhərində Ukrayna və Türkiyə Xarici İşlər Nazirliyi başçıları ilə keçirdiyi üç tərəfli görüşdən sonra mətbuat konferansında söyləyib. Lakin bizə deyildi ki, Ukrayna bizimdir. Necə istəsək, elə də edəcəyik. Biz dosyana Ukraynanı istəyirik. Rus dilinin, Rus mədəniyyətinin qadağan olunmadığı Ukraynanı istəyirik. Qərb Ukraynadan onun daim Rusiya qarşı və bütün Rusluğa qarşı fəaliyyət göstərməsini istəyir deyə Xarici İşlər Nazirliyi başçısı vurguluyub. Həmçinin Sergey Lavrov Ukrayna Xarici İşlər Naziri Dimitro Kuleba ilə Vladimir Zelenski və Vladimir Putinin mümkün görüşünü də müzakirə ediblər. Lakin prezidentlər arasında danışıqlar sadəcə danışıqlar xətrinə olmalı deyil. Putin təmaslardan qaçmır. Biz bu təmasların söz səviyyəsində qalmasını istəmirik. Əgər nəticə olmayacaqsa, niyə müzakirələr keçirilməlidir. Sergey Lavrov həmçinin Mariupoldakı doğum evinin Azov batalyonunun bazası kimi istifadə edildiyini və Rusiya Federasiyasının bir neçə gün əvvəl bu haqda BMT-yə məlumat təqdim etdiyini bildirib. Həmçinin əlavə edib ki, Rusiya Ukraynaya hücum etməyib və başqa ölkələrə hücum etməyi planlaşdırmır. Qeyd edək ki, Ukrayna, Rusiya və Türkiyə Xarici İşlər Nazirlərinin görüşündən sonra nazirlərin hər biri mətbuata ayrı-ayrılıqda açıqlama verib. Ukrayna ordusu əsas istiqamətlərdə hücumun qarşısını alır. Bunu dövlət başçısı Vladimir Zelenski video müraciətində bildirib. Artıq 15-ci gündə ölkəmizi müdafiə edirik. Biz ayaqdayıq. Hərbçilərimiz, milli qvardiyamız, sərhədçilərimiz, polislərimiz, ərazi müdafiəçilərimiz və müdafiəyə qalxanların sayəsində biz qul olmadıq. Heç vaxta olmayacaq, deyə o bildirib. Zelenski qeyd edib ki, martın 9-unda Rusiya hərbçiləri Mariupolda doğum evi və uşaq bağçasına atəşə tutub. Nəticədə 17 nəfər, qadın, uşaq və tibb işçiləri daxil olmaqla yaralanıb. Biri qız uşağı olmaqla 3 nəfər həyatını itirib. Rusiyalılar aldadıblar ki, orada pasiyent, uşaq və qadın yoxdur. Onlar deyiblər ki, güya orada millətçilər var. Əminəm ki, onlar belə asanlaşdırma ilə həmişəki kimi aldadırlar. Bir məsələni sizə demək istəyirəm ki, dinc əhaliyə bombanın atılmasını əmr edənlər cavab verəcəklər. Harda yerləşməsindən asılı olmayaraq. Biz onun müsadirə edilməsi üçün hər şeyi edəcəyik. Siz təmtəraqlı yaşamağı xoşluyursunuz, ancaq bu heç vaxt olmayacaq. Baş verənlər başlanğıcıdır. Təcavüzkar bunu sadəcə olaraq biraz gec başa düşəcək, ancaq həmişə başa düşür və əziyyət çəkir deyə o vurğuluyub. Sabah Belarus prezidenti Aleksandr Lukaşenkonun Rusiyanın paytaxtı Moskvaya işgüzar səfəri baş tutacaq. Bu barədə Belta məlumat yayıb. Bildirilir ki, səfər çərçivəsində Belarus lideri Rusiya prezidenti Vladimir Putinlə də görüşəcək. Rusiya hərbçilərinə silahla hücum edən bütün Ukraynalılara cavab veriləcək. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov martın 10-unda bildirib. Hərbçilərimizə əlində silahla hücum edəcək hər kəs hədəf olacaq deyə o, Ukrayna hakimiyyətinin sakinlərə silahdan istifadə ilə bağlı icazə verilməsini şərh edərkən söylüyüb. Qeyd edək ki, Ukrayna hakimiyyəti Rusiya və Ukrayna arasında müharibə başladıqdan sonra yerli sakinlərə özlərini müdafiə üçün silah paylayıb.
Ukrayna ilə Rusiya arasındakı müzakirə dünyada çox şey dəyişə bilər. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Əlbəttə, dünyada toquşma nöqtələri çoxdur. Mən nə optimistəm, nə də pessimist. Mən realistəm. Bilirik ki, keçmiş toquşmalar hər an yenidən alovlana bilər. Biz bunu Ukraynadakı durumda bir daha gördük. Unutmayaq ki, müharibənin qalibi sülhün məğlubu yoxdur, deyə o bildirib. Pentagonun bioloji və toksin silahlarının qadağan edilməsinə dair müvafiq konvensiyanı pozaraq bütün dünyada belə hərbi bioloji laboratoriyalar yaratmaq proqramı çərçivəsində Ukrayna ərazisində bir neçə hərbi bioloji laboratoriyalar yaratması barədə aşkar edilmiş məlumat bizi çox narahat edir. Bunun necə izah oluna biləcəyi ilə bağlı rəsmi sorğu göndərdik və cavab tələb edəcəyik. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Antalya şəhərində Ukrayna və Türkiyə Xarici İşlər Nazirliyi başçıları ilə keçirdiyi üç tərəfli görüşdən sonra mətbuat konfransında söyləyib. Washington nümayəndələrinin Ukraynada hansısa qadağan olunmuş fəaliyyətlə məşğul olduğuna dair şayələri açıq şəkildə təkzib etmələri təəccüblü deyil. Avropa İttifaqının dərhal yekdilliklə onlarda heç bir məlumat olmadığını söyləməyə başlaması təəccüblü deyil. Amerikalıların Ukraynada hansısa hərbi bioloji fəaliyyətlə məşğul olması təəccüblü deyil və təbii ki, Amerikalıların bu fəaliyyəti dərin məxfilik şəraitində hərəkətə keçirməsi təəccüblü deyil, deyə Xarici İşlər Nazirliyi başçısı vurğulayıb. Rusiya-Ukrayna müharibəsi Almaniyada ərzaq qıtlığına səbəb olub. Rusiyadan ərzaq mallarının ithalı dayandırıldığı üçün marketlərdə bir çox ərzaq məhsullarının qiymətində 25-50% artım müşahidə edilir. Marketlərdə günəbahan yağı, və un qıtlığı yaranıb. Bəzi marketlər çıxış yolunu sözü gedən məhsullara limit müəyyən etməkdə görüblər. Belə ki, hazırda ölkədəki bir sıra marketlərdə bu məhsullardan bir dəfə yalnız 2 ədəd almaq mümkündür. Bununla belə, bəzi istehlakçı birliklər yağ və un böhranının daha böyük problemlərə səbəb ola biləcəyini iddia edirlər. Almaniya kimi iri bazarlara malik ölkələrdə Rusiyadan gələn mallara qadağa qoyulduğundan ancaq bu ölkədən gələn ərzaq məhsullarını satan market şəbəkəsinin əksəriyyəti bağlanmaq təhlükəsi ilə üz-üzə qalıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 11-də Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Martın 11-dən 12-sinə keçən gecə bəzi ərazilərdə qısa müddətli yağışın sulu qarla qarışıq yağma ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə və gündüz 4-7, axşama doğru 3 dərəcəyə yaxın olacaq. Bakıda gecə və gündüz 4-6 dərəcə, axşama doğru 3 dərəcəyə yaxın isti gözlənilir. Atmosfer təzyiqi 760 mm civə sütunundan 757 mm civə sütununa inəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında mülayim xəzri küləyi fonunda nisbətən soyuq və rütubətli hava şəraiti gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.